Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər. Bu günləri 2022-ci il qəbul suallarından birinin izahına baxırıq. Sualların tamını YouTube-a yerləşdirəcəm. Sadəcə indi yanımda güclü internet olmadığına görə hissə-hissə çəkməyə çalışıram sizin üçün. İndi gəlin bu sualımızın izahına başlayaq. Görək bu sualımızda bizdən nə istəyir? Deməli, bizdən istəyir ki, cümlə yalnız baş üzvlərdən ibarətdir və s. Təhlil eləyək. Bax, D variantından təhlil edirəm. Yaxınlaşırdı xəbər, nə yaxınlaşırdı zavodun işə başlama müddəti. Deməli, 1-ə D-ni götürə bilərik. Sonra, ölmürlər xəbər, kim ölmür adamlar, hansı adamlar böyük ideallarla yaşayan. Burada baş üzvlər iştirak edir, hər ikisi iştirak edir. Ancaq ikinci dərəcəli üzvlərdən sadəcə biri iştirak edir, yeni götürərik. Gizlətdi xəbər, kim gizlətdi? O gizlətdi, baş üzvlərin hər ikisi var. Nəyi gizlətdi? Xalçanı gizlətdi, tamamlıq. Harda gizlətdi? Masa arxasında gizlətdi. Deməli, burada baş üzvlərdən yanaşı ikinci dərəcəli üzvlərin ikisi də iştirak edir. Ona görə C-ni də buna verərik. Daha sonra, qalxdı xəbər, kim qalxdı? O qalxdı. Nəyə qalxdı? Deməli, atın belinə qalxdı və burada ümumiyyətcə baş üzvlər olmayan bir variant yoxdur. Ona görə bunu götürə bilmirik. Bu variant getdi. A variantında Elmar gözlərini uzağa zilləyərək dənizi seyr edirdi. Dənizi seyr edirdi xəbər. Kim Elmar? Nəyi seyr edirdi? Dənizi tamamlıq. Necə seyr edirdi? Gözlərini uzağa zilləyərək. Burada baş üzvlər var və baş üzvlərdən yanaşı ikinci dərəcəli üzvlərin ikisi də var. Ona görə biz 1-ə D-ni, 2-yə yeni, 3-ə isə A-nı və S-ni götürə bilərik. B variantında mübtədə baş üzvlərdən biri buraxılıb, elə bir variantda sualın şərtində olmadığına görə götürmürük.